öncə onu qeyd edeyim ki, bizdə məsələn 2016-cı illə müqayisədə 2017-ci ildə ölkəyə gələn xarici turistlərin, Formula 1 fanatlarının sayı 2 dəfə artıq olmuşdu bizim Grand Prix zamanı. O baxımdan biz görürük ki, xarici ölkələrdən maraq çox böyükdür. Keçən il 65 ölkədən bilet satılmışdır, alınmışdır. Və ona görə də bu il, keçən ilki olduğu kimi, cənab prezidentin bir fərmanı çıxdı ki, 15 mart tarixindən 15 may tarixinə qədər bileti olan, Formula 1 bileti olan və ya Formula 1 və FIA akreditasiyası olan şəxslər gəlib havalimanında vizalarını ala bilərlər. Bundan başqa asan viza xidməti var ki, məsələn, 3 gün ərzində rahat olaraq çox asan şəkildə viza əldə etmək olar. Ona görə ölkəyə gəlişlə bağlı, viza ilə bağlı artıq heç bir problem yoxdur və biz də bütün kanallar vasitəsilə bu məlumatı artıq Formula 1 fanatlarına çatdırmaq istəyirik, çalışırıq və əminik ki, bu ölkəyə gələn insanların sayını çoxalmaqda bizə kömək olacaq. Biletlərdə artıq, məsələn, uyğun tribunalarda yer olmaya bilər. Filarmoniya tribunası tam olaraq satılıb artıq, bir neçə tribuna var ki, artıq satılmaq üzrədir. Ona görə əgər maraqlanır insan, yəni indidən o tribunalara bilet əldə etsə, daha yaxşı olar. Digər tərəfdən onu qeyd eləmək istərdik ki, biletin qiymətləri çox münasibdir. Məsələn, ki, başqa ölkələrlə müqayisə eləsək, münasibdir qiymətlər və qiymətlərə tək Formula 1-i izləmək imkanı daxil deyil. Həmçinin bizim böyük bir əyləncə zonamıza, yəni bulvar ərazisində yerləşəcək zonaya daxil olmaq imkanı daxildir. Həmçinin 3 dünya ulduzunun konsertlərini izləmək imkanıdır və konsertlərdən sonra olacaq DJ-lərin şovlarını izləmək imkanı daxildir. Yəni bu tam olaraq hər şey biletin qiymətinə daxildir. Trekin konfiqurasiyası dəyişmir. Trek olduğu kimi qalır, şəhərin mərkəzi küçələridir. Dəyişən odur ki, əyləncə proqramı dəyişəcək əlbəttə ki. Həmçinin ilk öncə əlbəttə tarix dəyişir. Yəni əgər 2016-cı və 2017-ci illərdə iyun ayına təsadüf edirdisə bizim yarış, bu il aprel ayına təsadüf edir. Ona görə hava şəraiti məsələn bir qədər dəyişkən ola bilər. Sonra əyləncə proqramları haqqında danışsaq, onu qeyd eləyə bilərik ki, bu il konsertlərimiz Kristal Hall-da keçiriləcək. Bu da dəyişikdir. Məsələn, keçən il konsertlər bulvar ərazisində keçirilirdi. Ona görə indi bizim əməliyyatlarımız bir qədər fərqli görülür. Ümumilikdə isə əyləncə proqramıdır. Bilirsiniz, Formula 1 hələ də ölkəmiz üçün yeni bir idman növüdür. Ümumiyyətlə, avto idman yenidir hələ də. Ona görə bizdə bir avto idman ənənəsi yoxdur. Və əlbəttə, Formula 1 pilotu olmaq çox çətin və kompleks bir məsələdir. Yəni, illər hazırlıq tələb edən bir məsələdir. Hazırda, məsələn, Gül Hüseyin Abdullayev bizim gənc pilotumuz çox uğurla digər yarışlarda iştirak edir. Formula 3-də digər avto idman yarışlarında uğurla iştirak edir, yerlər qazanır və biz əminik ki, yəni illər keçdikcə bizim də pilotlarımız yetişəcək. Lakin bunun üçün kartinglər olmalıdır, bunun üçün məsələn daimi trek olarsa yaxşı olar. Ona görə bu uzun müddətli bir prosesdir.